رب العالمين اللهم صل على محمد وآل محمد وعجل فرجهم وأهلك أعداءهم أجمعين السلام عليك يا رسول الله السلام عليك يا أمير المؤمنين السلام عليك يا فاطمة بنت رسول الله السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا صاحب العصر والزمان Salam əziz və hörmətli tamaşaçılarımız, daha bir cümə günündə, bu mübarək gündə, bu gözəl gündə xoş gəltdikiz sizləri. Dəyərlı tamaşaçılarımız, əziz Əhləbeyt aşiqləri, Əhləbeyt sevərlər, xanım Zəhra aşiqləri. Bildiyiniz kimi, bu gün xanım Zəhra salamullah alayha-nun dünya və axirət qadınlarının səidəsi olan xanımın məvlud günüdür, əzəmətli məvlud günüdür, şərəfətli məvlud günüdür. Bu münasibətlə ilk olaraq o xanımın yer üzərindəki baqi olan qalan dəyərli övladı İmam Zaman alayhissalamə, İmam Mehdi alayhissalamə təbrik deyirik və daha sonra xanım Zəhra salamun alayha-nun övladları olan dəyərli şeydlərimizə təbrik deyirik və həmçinin siz dəyərli Əhlibeyt aşiqilərinə, dəyərli Had TV izləyənlərinə, tamaşaçılarımıza, bütün dünya müsəlmanlarına, xanım Zəhra aşiqilərinə Bu gün münasibəti ilə təbrik edirik və Allahdan o xanımın dünyada ziyarətini, axirətdə şəfaətini sizlərə arzu edirik və Allahın verdik izzət və zəlalına xatir bizləri xanım Zəhranı dərk eləyənlərdən qərar versin inşallah. Hörmətli tamaşaçılarımızın nəzərinə çatdırım ki, hidayət çəkməsi verlişi müqəddəs Necəf şəhərindən İmam Ali alayihissalamun müqaddəs ziyarətgahı yaxınlığından yayımlanır və bugünkü verilişimiz də xanım Zəhra'ya məxsusdur və bu gün inşallah xanım Zəhra salamullah alayha'nın məqamı barəsində danışacağıq. Biz bilirik ki, xanım Zəhra salamullah alayha'nın fəzilətləri çoxdur və biz bunu bir verilişə sığdıra bilmərik və bu barədə də tamaşaçılarımız alhamdulillah əhləbeyt sevənlər hamısı kifayət qədər məlumatlıdılar fə bu səbəbdən inşallah biz bu gün xanım Zəhra salamullah alayha'nın məqamı haqqında və ortaya atılan bəzi şübhələrə, şübhələr haqqında inşallah danışacağıq, çıxış edəcəyik. Dəyərlilərimizə başlamazdan öncə təbərrük olaraq xanım Zəhra salamullah alayha'nın mövlud günü münasibəti ilə bir şeir oxuyub siz dəyərlə tamaşaçılarımıza hədiyyə etmək istərdik. Şərəfindir ki Mustafa'dır atan ya Zəhra Şərəfindir ki Mustafa'dır atan Ya Zəhra. Şiri xudaya mudam münəsolan Ya Zəhra. Sənə hurriyyə insidə peyğəmbər xalığa təsbih edib nuru saçan Ya Zəhra. Necə xoşdur Həsənin birdə Hüseynin ətri. Gələcək gözləyirik Mehdi balam Ya Zəhra. Alama zənnət olub hamı bilir beş kimsə Xilqətin türbəti əlây zinan ya Zəhra Anlayıb kimdir bətul ruz-u əzəl əhl-i səma olacaqsan bizə məhşərdə aman ya Zəhra Anlayıb kimdir bətul ruz-u əzəl əhl-i səma olacaqsan bizə məhşərdə ayan ya Zəhra yazabın razılığın həzrətə subhanındır geriə dönməyəcək əslə duan ya zəhra tərifin yazmaq üçün mən gətirəm qur'ani tərifin yazmaq üçün mən gətirəm qur'ani olmusan gör necə kövsərdə bəyan ya zəhra ayrılıb getdi rəsul daima ağlar oldun Sənə zulmə ilədə əşroru zaman ya Zəhra. Sənə təsliyyət üçün nazil olubdur Cibril. Beytül Əhzanını afğanı dolan ya Zəhra. Baş alıb indi bəqidə dolanır Şiələrin. Beytül Baş alıb indi bəqidə dolanır Şiələrin. Hardadır bilməyirik qəbrini han ya Zəhra. Bilirəm şəhninə yazmış neçə şair əşrar. Bilirəm şəhninə yazmış neçə şair əşrar. Nə olar yazsam əgər məndə bu an, ya Zəhra. Nə olar yazsam əgər məndə bu an, ya Zəhra. Bir daha dəyərlı tamaşaçılarımıza, xanım Zəhra salamullah alayhanın Məvlud günün münasibəti ilə təbrik edirik və Allahdan xanımın məarifətinin sizlərə və özünüzə arzu edirik. Dəyərlı tamaşaçılarımızdan son olaraq nəzərinə çatdırım ki, verlişimiz boyunca ekranlarda gördüyünüz əlaqə nömrələrimiz vasitəsilə bizlərə zəng eləyərək və yaxud WhatsApp vasitəsilə mesaj yazaraq bu gün üçün təəssüratlarınızı inşallah bizimlə bölüşə bilərsiniz. Təbriklərinizdə bizlərə ünvanlaya bilərsiniz. Verilişimizin dəyərli qonağı höcət Əli İslam Şeyx Fəqan Məmmədovdur. Assalamu alaykum və rahmetullah Şeyx. İlk öncə biz bu gün münasibəti ilə sizi təbrik edirik və dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Va alaykum salam və rahmetullah və bərəkətu. Məndə ilk öncə tamaşaçılarımızı salamlayıram və həm də sizi və bizi izləyən tamaşaçıların hamısını bu mübarək gün münasibəti ilə bütün aləmdəki olan xanımların seyyidəsi Həcəti Fatimə Zəhra salamullahı alayhə anın mübarək məvlud münasibəti ilə təbrik edirəm və sizə də təşəkkür edirəm məni dəvət etdiyinizə görə. Allah razı olsun, çox sağ olun. Biz də sizə təşəkkürümüzü bildiririk. Dəyərlı şeyx, bu gün bildiyiniz kimi mövzumuz xanım Zəhra salamullah əleyhəyə həsr olunub. Yəni cümə günündəki mövzumuz əsasən imamət və məktəbiyyət əsasında idi. Sadəcə bu gün digər günlərdən bizim üçün fərqlidir. Və biz xanım Zəhra salamullah əleyhənin fəzilətləri barəsində dəyərlı tamaşaçılarımız da müəyyən qədər bilirlər və biz bilirik ki, o xanımın fəzilətləri o qədər çoxdur ki, o qədər böyükdür ki, biz bunu bir verilişə sığdıra bilmərik. Təbii ki. Bu səbəbdən istərdik ki, xanım Zəhra salamullah əleyhinin bu gün məqamı haqqında danışaq. Yəni hədislərdə də gəlib ki, xanım Zəhra salamullah əleyhə dünya və axirətdə bütün qadınların səyidəsidir, onlardan üstündür. Bu kimi hədislərimiz xanım Zəhranın məqamına işarə eləyir. İstərdik ki, bu gündə xanım Fatimənin bütün qadınlardan üstün olması haqqında və buna dəlalət edən dəlillər haqqında danışasınız. Buyurun. اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وعلى آله الطيبين الطاهرين اللهم صل على فاطمة وأبيها وبعلها وبنيها وس... اللهم إنا نسألك بحق فاطمة وأبيها وبعلها وبنيها وسر المستودع فيها اللهم عجل لوليك الفرج والعافية والنصر Bu gün xanım Fatimə Zəhra salamullahı aləyhə anın məvludu olduğuna görə təbii ki bütün e, məqamlara haqqında xanımın danışmaq, özü çoxlu veriləşlər istəyir və bu barədə həqiqətən çoxlu kitablar belə yazılıb. Sırf elə məvluda haqqında da danışsaydıq, onun özü və orada baş vermiş hadisələr və onun xanımın üstünlüyünə olan dəlaləti kifayət qədərdir. Sadə istədi xülasə şəkildə burada dəlildiyik. Xüsusən həmin bu mövzüyə ki, xanım Zəhra'nın bütün xanımlardan üstünlüyü, yəni hər nə qədər xanım olubsa, hətta burada bunu qeyd eləyək ki, xanım Fatiməzəhra salamullahə əleyha nəinki bütün qadınlardan üstündür. Hətta müəyyən şəxsləri istisna eləsək, nəcür ki hədislərimizdə bu barədə istisnalar var, yəni dinin e, bir növdəyik ki, e, həqiqətdə başçıları peyğəmbər və onun əhləbeyti ki, öz mübarək kəlamlarında özləri müəyyən istisnalar qoyublar. Əsasən də peyğəmbər və həzrət Əmirəl-mü'minin ələyhissalam ondan sonra bütün insanlardan üstünlüyünü, hətta imamların da birsofə həzrət Əmirəl-mü'minin ələyhissalam xanım Zəhra'dan üstün də, ondan sonraki imamlardan xanım Fatimətu Zəhra salamullahə alayhənun üstün olduğunu biz görərik müəyyən dəlillərimiz əsasında. Ə e, bu barədə dediyim kimi əslində dəlillər çoxdur və xanımın öz mövludunun nəcür baş verməsi, bədəninin əslinin haradan olması barəsində olan hədislərimiz ki, peyğəmbər Meyraca gedərkən həmin o e, Tuba ağacından peyğəmbərə meyvə verilir, o meyvədən peyğəmbər yeyir, ondan sonra e, xanım Fatimə təz-Zəhra salamullah alayhi hənəm bədəninin əslinin olan məyəsi ordan olduğu barəsində hədislərimiz var, ruhunun özünün hardan olması və s. bu barədə geniş bəhs eləmir ular və bunlar hamısı da həqiqətdə xanım Fatimə zəhra salamullah aleyha'nın bütün xanımlardan üstünlüyünü, hətta dediyim kimi əksər kişilərdən belə üstünlüyünü, yəni müəyyən şəxsləri istisna vurmaqla digər şəxs digər bütün şəxslərdən üstünlüyünü bizə açıq-açıq göstərəcək. Sadəcə icmalı şəkildə biz müəyyən dəlillərə işarə eləyərək ilk öncə istərdim ki böyük alimlərimizdən biri Şeyx Sədoq Rahmatullah alayihin el-i'tiqadat əsərindən bir cümləni oxuyum. El-i'tiqadat əsəri çox dəyərli əsərdir və tərcümə də olunub Azərbaycan dilində. Tamaşaçılar yaxşıdır ki, bu əsəri alsınlar, oxusunlar və bizim böyük alimlərimizin etiqadını qədim dövrdən olan etiqadını görsünlər ki, həmin bu şəxs, şeyx Sədoq Rahmatullah alayi özü həmin ə qeybət dövrünün əvvəllərində təsadüf eləyir ömrəyi və özü də İmam Zaman ağanın əcəlləllahü təala fərəcəhu şərifin duası ilə dünyaya gəlib və İmam Zaman ağa əcəlləllahü təala fərəcəhu şərifdən nəzrlə ki, Şəxsəduqun atası üçün Şəxsəduqun atası hətta İmam Ruzu əleyhissəlamı belə görüb. İmam Zaman ağadan istəyir ki, naibləri vasitəsi ilə bu dua iləsın onun övladı dünyaya gəlsin. Həmin o övlad ki dünyaya gəlir. İmam Zaman ağa ona dua edir, deyir ki, sənin Allah təala 2 dənə fəqih övlad nəsib edəcək sənə. Doğrudan da Şəxsəddoq və qardaşı fəqih olur hər ikisi və bu İmam Zaman ağanın duasının bərəkətidir. Şəxsəddoq Rahmatullah ilə özünün El-İtikadat əsərində Babul İtikadat fi zalimin zalimlər haqqında ehtiqadımız bəhsində bir cümlə gətirir dir wa amma fatima sallallahu alayha xanim fatime zehra salamullah alayha gelincə fa e'tiqaduna biz şialərin etiqadı bundan ibarətdir ki fiha onun haqqında annaha seyyidatu nisa'il aləmin min al-avlin və al-axirin Xanım Fatime Zehra salamullah alayha əvvəldə olanlardan və sonra da olanlar, bütün qadınlardan, bütün bir növdəyə, aləmlərin istər əvvəldən olsun, istər sonradan olsun, qadınlarının hamısından üstündür. Yəni aləmlərdə elə bir qadın yoxdur ki, istər əvvəldə xanım Zehradan əvvəl gəlsin, sizə sonra gəlsin, fərq eləməz, xanım Zehradan üstün olmuş olsun. Hətta ən böyük xanımlar Xanım Fatime Zehra salamullah alayha'nın ana sərzəti Xadice salamullah alayha, sonradan Hz Məryəm salamullah alayha, Hz Asiya və digərləri ki o xanımlar var, bunların hamısından belə xanım Zehra salamullah alayha üstündür və şəxsəduqdir. Bu bizim etiqadımızdır. Təbii ki, dəlilləri var və dəlillərinə də burada təhqiqlə bu əleytik hadis kitabı çap olunub. Orda dəlilləri də gətirə. Əlavə biz də bir iki dəlillərinə işarə eləyəcəyik. Sırf bu sözü ki var ki, "Ən-Nəhə Seyyidətun-Nisail-Aləmin minəl-Əvvəlin vəl-Əxirin", yəni əvvəldən və sonradan olan bütün qadınların hamısının seyyidəsidir. Bu söz peyğəmbərin sözüdür. Peyğəmbərin hədisi nədir? Nəzər ki, onu biz oxuyacağıq. Neçə dənə kitablarda şəxsiyyət öz əməlisində və digər yerlərdə nəql elmiyen şəxsiyyət onun öz sözü deyil bu söz. Hədisdən götürdüyü sözdür. Və ondan sonra deyir ki, və anəllahə yəğzəb liğəzəbiha. Allah təala onun qəzəbi ilə qəzəblənir və və rəda li rədaha və onun razı olması ilə də razı olur. Nəzər ki, bu da özü Peyğəmbər sallallahu əleyhi və, və səlləmin e, sözüdür və onun dünyadan zalimə və qəsb edənə qarşı qəzəbli çıxdığına inanıram. Bizim inancımız budur ki, o bu dünyadan çıxarkən ona zulm edənlər, onun hüququnu qəsb edənlər və ona irs qalmış və dəki ondan alanlardan qəzəbli halda dünyasını dəyişmişdir. Ondan sonra peyğəmbərin həmin o məşhur "Ənne Fatime mə bəzatu minni" bu hədisini gətirir. Yəni burdan məlum oldu ki, şərhətə rəhmətullah əleyh Xanım Zəhra'nın bütün xanimlərdən üstün olması necə peyğəmbərin hədisində də Şiənin etiqadı olaraq bildi. Hı. Amma buna dəlalet edən dəlillərə gəlincə, buna dəlalet edən dəlillər də həqiqətən çoxdur. Əgər hədis çərçivəsi ilə baxsaq, Peyğəmbər və onun əhləbeytinin pak və mübarək və mötəbər olan hədislərinə əsasında baxsaq, çoxlu hədis buna dəlil olaraq görərik. Lakin istərdim Qurani-Kərimdə buna işarə edən müəyyən ayələr ki, xanım Zəhra'nın fəzilətidir və o fəzilətdən həmçinin onun bütün aləmlərin qadınlarından üstün olmasını bizə bildirən ayələrə işarə edim. Bunlardan biri elə məşhur təthir ayəsidir. Təthir ayəsi Ahzab surəti 33-cü ayədə Allah Taala ki, buyurur: "İnnəma yuridullahu li-yuzhibankum irsə ehlel-beyt və tahrakum tatheera." Həqiqətən Allahın iradəsi bundan ibarətdir ki, siz Əhləbeytdən hər növ çirkinliyi uzaq eləsin və yıpağrakum təthirəsi tam paç qərar versin. Bəli. Buradaki Allah təala Əhləbeyt sözünə deyir, heç kimin şəkk-i yoxdur ki, xanım Fatime Zəhra salamullahə aləyha bu Əhləbeytin bir üzvüdür. Heç kimin bu barədə şəkk-i yoxdur və şəkk-i ola da bilməz. Niyə şəkk-i ola bilməz? Ona görə şəkk-i ola bilməz ki, Baxın, ola bilər müəyyən məzhəblər arasında məsələn fikir ayrılığı olsun. Görəsən, bu Əhləbeytdən məqsəd 5 nəfərdir, yoxsa 5-dən daha artıqdır? Görürsünüzm Peyğəmbərin xanımları da bura daxildir, daxildir. Nəcür ki bu öz məhəllində isbat olunub ki Peyğəmbərin xanımlarının bu ayəyə heç bir adiyyatı yoxdur. Öz yerində isbat olunub. Amma bəhsimiz hal-hazırda o deyil. Mən ora daxil olmuram. Amma demək istəyirəm ki hər bir məzhəbləri də cəm eləsə hamısı ən azından ittifaq eləyir ki bu ayədəki bu ehlibeyt sözü xanım Zəhra'ya aiddir. Yəni burada heç kimin şəkki və şübhəsi yoxdur. İndi ayə nə deyir? Ayə deyir ki həqiqətən Allahın iradəsi budur ki Allahın iradəsi də Nəzər olur Yasin surəsinin 82-ci ayədə ayəsində. Allah Taala əgər bir şey iradə eləsə ona nə deyəcəy? Ol deyəcəy, o da olacaq. Kun feyakun. Kun feyakun. Düzdür? ənnma əmruhu izə arədə şeyən ən yəqulə lehu kun fekun. Allahın işi bu zür nədirdiki, əgər bir şeyi iradə eləsə, bir şeyi istəsə, həmin o iradə sözü, burada da iradə həmin eyni iradədir. Bir şeyi Allah təala iradə eləsə, ona olducaq, o olacaq. İndi Allah təala nə iradə eləyir? Allah təala bunu iradə eləyir ki, bu Əhləbeytdən ki, onlardan biri xanım Fatime Zəhra salamullahə aləyha-dir, onlardan nənəsi liurhiba aparsın ankum sizdən Rəds, Rəs əliflan var əvvəlində. Əliflan yəni necə? Yəni bütün pislikləri, bütün pislikləri necə? İstər böyük günahlar olsun, istər kiçik günahlar. Fərq eləməz. Hətta həmin o tərk üvlalar var ki, o tərk üvlaları belə çünki o da harda-sə Rəds sayılır deyə onu belə onlardan aparacaq. Yəni hər bir şeyi həmin bu Əhlibeytən bunların məsumluğu təmiz, yəni daha yüksək bir məsumluqdur və təha kiisə bir məsumluq olduğuna görə bunlar həqiqətən nə olacaq? Yəni tam pak olacaqlar. Bütün o rəzilliklərdən, bütün o pis xüsusiyyətlərdən, istər o pis xüsusiyyətlər haram olsun, istər haram olmasın, hətta məkrəh olan pis xüsusiyyətlərdən belə üst nə olacaq? Allah Taala onları aparacaq. Hı. Və əgər dedim ki, bütün pisliklərə aidddir. Bütün pisliklərə, ərrəc istə, yəni bütün nəzər ki, deyir, elhamdülillah Al rəbbil aləmin. Bütün həmdlər Allah'a aidddir. Əlif lam orada bütünü bildirir. Burada da bütünü bildirir və ondan sonra ayənin arxasında yenə də təkid eləyir Allah təala. Bu sözü demək kifayət idi də, yəni sözdən bütün çirkinlikləri aparmaq istəyir. Yə yəni, mənasındadır. Yəni sözü paş qərar verir. Məna susbudur. Amma Allah Taala ikinci dəfə çəkir və yuta herakum və sizi təharətli qərar versin, pak qərar versin. Bu ilə də kifayətlənmir. Arxası sizə nə gətirir? Məful-u mutlaq gətirir. Ərəb dilinin qrammatikasına aid hə. tathiira tathira mənasında da eyni sözdür yuta herakum tathira, yəni təhkid eləyir, yəni mütləq şəkildə sözü pakı qərar versin. Şeyx, üzr istəyirəm. Burada bəzilərə ortaya şübhələr ki, yox, bu ayədən yəni zahirdən belə çıxır ki, bunlar əvvəl ə, Allah'a pənah aparırıq bu sözdən. Bunlar əvvəl yəni ola bilsin müəyyən günaha mürtəkib olublar. Allah indi istəyir ki, artıq bu zamandan sonra bunları günahdan paklasın. Birincisi bu mənanın burada istifadə olunması istifadə olunur bilmək çünki ayə açıq-aşkardır ki, süzey paq qərar vermişi. Hə. Əgər bir nəfəri əvvəlcədən deyək ki, bir növ deyək ki, hər hansı bir pisliyi gəlibsə onun o paklanması yenə də bu qədər təəkkidlə uyğun gəlmir ki, bu qədər təəkkidlə deyir ki, bəli, sözü tam pak qarar verir. Niyə? Çünki həmin nə qədər də pak olsa, bunun ən azından xatirələrdə qalır. Bu günləri elə bizim cəmiyyətdə hər bir cəmiyyətdə bu gün nədir? Bir nəfər gəlsin paklıqdan danışsın. Bunun keçmişi pak olmayanda nə deyəcəklər? Deyəcəklər ki, <laughs> ən azından özümüz də görmüşük də, nə deyirlər? ki falan kəsdi də nişan. Həmin bu işləri görürdü. Hətta üzünə də bəzən vurardı. Bir az cəsarətli adam olanda üzünə də vurur. Yəni hə nə danışırsan? Sən üzün dünən nə qədər belə idi? Dünənə qədər belə idi, düzdür? İndi bu dəqiqə paq ola bilər. Allah Taala bağışlayıb onu və sairə. Amma ən azından zehinlərdə və yaddaşlarda bu adam yenə də paq sayılmır. Amma Allah Taala deyib mütləq şəkildə sözümə paq qərar vermişəm. Demə, yəni bu məsumluq istər əqli, dəlilləndə də bunu göstərir ki, niyə bunlara məsum qərar verib. O məsumluq, yəni əqli dəlilləndə bundan ibarətdir ki, bu əgər hər hansı bir günah eləsəydi, Zehinlərdə bu pisqal azadı, pak qalmayacaqdı. Gərək bu zehinlərdə belə pak qalsın ki, bundan bu söz qəbul olunsun. İndi Allah Taala deyir ki, birinci Allah Taala innəma yuridullah yuridullah ki, biz burada innəma əmrühu izə ərada şeyən Allah Taala iradə elib, onda belə çıxır ki, yəni Allah Taala əvvəlcədən bu iradəni bundan sonra eləməmişdi. Bunun özünün dəlili, dəlilə ehtiyac var. Hə. Ki Allah Taala bundan əvvəl bundan sonra iradə eləməmişdi bunların pak olmağını. Çünki burada təkvinin iradədir yəni yaradılış iradəsi yaradılışdan Allah təala bunları pak qərar verməyə Allah təala istəyib və iradə elib və iradə ediləndə nəyidir? Nə, ona olduqları o da olur. Heç bir zaman fərqi yoxdur da əvvəldən və yaxud da sonradan. Və dediyim kimi ikinci bir hissəcə bundan ibarət idi ki, əgər bunlar paklansaydı, yəni əvvəldən pak olmayıb sonradan Allah təala pak eləsəydi nə olacaqdı? Bunlar istərsiz hansı pak sayılmayacaqlar. Müəyyən insanların nəzərində yenə də bunların nöqsanı qalacaqdılar. Bir şəhir. İzazansız tamaşaçılarımızdan iki ismarıc var. Hə. Tamaşaçılarımızdan biri yazır: Salam Salam olsun Hzrət Əli Aleyh əleyhissəlamə və onun pak-pakizə xanımına. Mövludunuz mübarək. Allah köməyiniz olsun. Allah sizlərdən, ustadlardan da razı olsun bu verlişlərə görə. Aleykum salam və rəhmətullah. Biz də sizlərə təşəkkürümüzü bildiririk. Digər bir tamaşaçımız yazır: Salam. Sizin bu günkü cümə və Xanım Fatime Zehra salamullah alayha hanım mübarək doğum bayramınızı təbrik edirik. Seyyidlərə göz aydınlığı veririk. Aleykum salam və rahmetullah. Biz də sizin bu təbriklərinizə qoşuluruq. Biz də sizləri təbrik edirik. Bəli, buyurun şeyx. İndi təzkirə ayəsi bizə bunu bildirdi ki, bütün bu Əhləbeytün ki üzləri və ən azından biz Xanım Zehradan danışıq, elə o bura üzlərindən danışıq. Xanım Zehra tam pak qərar verlib, özü bütün çirkinliklərdən, bütün çirkinliklərdən bütün hətta məkruhlardan belə pak qərar verilmiş həmin bir xanım ki, bu məsumluq ona aiddir, hər hansı bir başqa bir qadın üçün sabitdir ya sabit deyil? Həmin bu məsumluq ki, bu ayə danışır, başqa bir qadın üçün sabit deyil. Sabit olması üçün gələ dəlilimiz olsun. Belə bir dəlilimiz yoxdur. Dəlilimiz yoxdursa, bu ayə məna göstərir ki, digərlərindən üstün olacaq. Dədim kimi daha geniş də şərh verib, daha da çox üzərində dəymək olar bu ayəyə. Nəsə biz qısa olaraq ictimai şəkildə istəyirik ki, toxunaq. İkinci bir ayələrdən biri üstünlüyünü bildirən Al-i İmran surəsi 61-ci ayə mübahil ayəsidir. Mübahil ayəsi yerində də danışılır. Bundan ibarətdir ki, artıq xristianlarla gəlib elə bir nöqtəyə dayanılmışdı ki, peyğəmbər bütün dəlilləri gətirmiş onlara. Onlar yenə də qəbul eləmirdilər. Bundan sonra Allah təala İslamın və peyğəmbərin dəvətinin xristianlar üzərində qələbəsini elan etməliydi bir yolla, bir yəni başqa artıq yol qalmayıb. O da yol nə idi? O da yol bundan ibarət idi ki, Allah Taala buyurur ki: Al-i İmran surəsi 61-ci ayə. "Fəmen hājəka fīhim min ba'də mā jā'aka minəl-ilm, sənə gələn elimdən sonra yenə də səninlə mübahisə eliyənlər olsa, yenə də səninə höccətləşənlər olsa, fəqul onlara deyə" Ta'alū nad'u abnā'an wa abnā'akum bizuz buladlarımızı çağıraq siz öz övladlarınızı wa nisā'an wa nisā'akum bizuz qadınlarımızı çağıraq siz öz qadınlarınızı wa anfusana wa anfusakum bizuz özümüzü çağıraq siz də özünüzü thumma nabtahil bundan sonra ne niyə mübahile eləyəy fana'jal la'natullah 'alal kadhibin və Allahın lənətini yalan danışanların üzərinə qərar verə. Yəni yığılışmalı idi 2 dənə dəstə və bunlar deməklər idilər ki, ilahi əgər mən yalan danışanamsa, öz lənəti və əzabını mənim üzəlmə göndər. Əgər bu yalan danışandısak, qarşı tərəfdəki o zaman öz lənəti və onun üzərinə göndər. Bu artıq sonuncu bir yol idi və bu xristianlar arasında da həmin bu bəhs düşmüşdü və onlar öz böylərinə müraciət edəndə o demişdir ki, gedin amma baxın görün bu peyğəmbər necə gələcək, kimlərlə gələcək. Hayku ilə gəlsə mübahilə edim, bilin siz bilin ki, yalançıdır. Amma yox birdən Hayku ilə gəlməsə, ancaq dilli adamlarla gəlsə, bil ki, bu doğru adamdır, ona görə onunla mübahiləyə getməyin. Peyğəmbər kimləri gətirir? Əhlüs sünnənin belə mənbələrinə müraciət etsək, sahih Muslim və digər kitablarında açıq-açıq yazır ki, peyğəmbər bura peyğəmbər özü də daxil olmaqla 5 nəfərlə gəlib. Yəni 5 nəfər gəliblər. Peyğəmbər özü idi. Hz. Əmirül Müminin Ələyhis salam idi, xanım Fatimə Zəhra, İmam Həsən, İmam Hüseyn. Ayədə kimlər dilmişdi? Biz öz övladlarımızı söz övlad, övladlar kimi ola bilər. Övladlarda məqsəd İmaməsinə İmam Hüseyn olacaq. Bəli. Burası dəqiqdir. Kimsə irad bildisə peyğəmbər övladı sayılır Qurani-Kərim onlar peyğəmbər övladı deyib. Yaxşı, bəq, qadınlar bir nəfər deyibl xanım Zəhra övladlara aidd. Əgə övladlara aid olsa onda qadınlar peyğəmbər deyib biz öz qadınlarımızı yetirdiz. Siz öz qadınlar qadınlar kimi idi. Bir dənə xanım Zəhra qalır, başqa heç kim qalmır. Bir dənə xanım Zəhra çünki məzbə ona görə övladlar hissəsində yox, hansı hissədə yetirəq qadınlar? qadınlar. Və bir də Həzrət Əmirəl Möminin qəla. Həzrət Əmirəl Möminə hərarət dinə övlada aid olur, nə qadınlar. Bir dən yer qə. Ənfusənə, ənfusə kum. Biz özümüzü gətirəsiz də özümüzü. Yəni Qurani-Kərimdə Allah Taala öz bəyanı ilə Həzrət Əli (əleyhissalam) peyğəmbərin özüdür. İndi bu bəhsə saxlayır bir dən xanım Zəhra. Peyğəmbər burada Möminə göstərmək istirdi ki, xanım Zəhradan üstün biri yoxdur. Necə göstərmək istəyirdi? Birincisi əgər ondan üstün biri olsaydı, gələyə peyğəmbər onu da gətirəydi ora baxın ayəni diqqətlə oxuyanda ayə nə deyir bizə deyir bunları gətirə son mənəbtəhil sonra mübahil eləyir sonra nə demək deyir birinci bunlar olmalıdı ondan sonra bu olmalı mübahilən edir mübahilə, mübahilə bu deyildi ki Allah təala öz əzabını bizim üzərimizə göndərsin yalançının üzərinə əgər peyğəmbərin təkcə duası qəbul olardı olmazdı qəbul olardı. olardı nə ehtiyac vardı ki o yandakılar da gəlsin peyğəmbər rəzisi kifayət eləyirdi Və, və bundan əlavə ayə nə deyir? Deyir, yox, Allah Taala deyir. Fəqul Allahın sözüdür deyə peyğəmbərin öz sözüdür deyib Allah Taala əmr edir peyğəmbər deyir. Bunlar gəlsin. Sum menabtehel. Yəni indi qarşı tərəfəmlə işim yoxdur, ancaq peyğəmbər tərəfində. Yəni həzrət Ali gəlsin, xanım Fatime Zehra gəlsin, İmam Həsən, İmam Hüseyn. Bunlar da səyinə gələndən sonra mübahil eləyib və Allahın lənətini yalan üzərində qərar verə. Yəni bunlar gəlməsə nə olar? bunlar gəlməsə Allahın lənətini qərar versin olmayacaq. Hə. Ayı açıq aşkar tutun məsum məndə deməyin. Yəni sonra bunlar, yəni bunlar gələndən sonra bu şərti yerinə yetirməli idi ki, ondan sonra həmin bu dilən, həmin bu mübahilə də yerinə yetsin. Və bundan əgər bunların dəxalatı olmasaydı duanın qəbulunda Allah təala hikmət sahibidir. Poşpoşuna söz deməz. Hı. Niyə deyir ki, deyərdi ki, evi yox, gəl özün. Elə deyəndə ki, Allah, mən yalan deyirəm. Bəziləri deyir ki, yox, burada sırf buna görə idi ki, yəni öz yaxınlarımı gətirmişəm. Elə gələrdi peyğəmbər eşsə duaya, əgər duada heç bir rolu yox idi-sə bu şəxslərin. Hə. Və nəsranilərin üzərində qələbədə heç bir rolu yox idi. Sonra peyğəmbər eşsə gələrdi, yəni də Allah, mən yalançıyamsa, mənə və mənim ailəmə məsəl özün bəla göndər. Amma Allah Teala deyir ki, "Yo, bunlar gəlməlidir, nədir o? Bunları çağırmalıyıq. Sonra bunlar gələndən sonra cəm olandan sonra peyğəmbər dua eləməlidir. Bunlar da amin deməlidir." Peyğəmbər dua eləməlidir, bunlar amin deməlidir. Bu olandan sonra ya yəni peyğəmbərin duası və bu şəxslərin aminə olandan sonra nə olacaqdı? Peyğəmbərin duası və bu şəxslərin amin olandan sonra dua qəbul olacaqdı. Və və nə deyək ki, kim yalançısıdsa onun üzərinə bəla gələcəkdi. Nəsraniyyələr görürlər ki, peyğəmbər ancaq bu şəxslərlə gəlib, daha gerici, çəkili və bu bir növ deyə, xristianlar üzərində tam qələbə olur İslam üçün. Həmin dövrdə və o qələbənin də bir zülü kimdir? Xanım Zəhra'dır və xanım Zəhranın üstünlüyünü bildirir. Üstünliyinə dəlalət eləyir. Əgər ondan bir üstün bir şəxs olardı deyə, peyğəmbər onu da bura daxil edərdi demək xanım Zəhra hamıdan üstündür. Şeyx Əzizənizə qısa fasilə ayırıraq. Ə bəli, əziz tamaşaçılarımız, qısa fasiləyə ayrılırıq, az sonra sizlərləyik inşallah. Əuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Bir daha salam əziz və hörmətli tamaşaçılarımız. Bizə yeni qoşulan tamaşaçılarımız, bizə yeni izləyən tamaşaçılarımızın nəzərinə çatdırım ki, Mövzumuz xanım Zəhra salamullah alayihinin məqamı haqqındadır və bir daha bu münasibətlə xanım Zəhra salamullah alayihanın əzəmətli məvlududun münasibəti ilə siz əziz əhli beyt sevərləri səmim qəlbdən təbrik edirik. Bəli şeyx, mövzumuz bunun əsasında idi ki, xanım Fatimə salamullah alayihanın bütün qadınlardan üstün olması haqqında dəlillər nədən ibarət idi? Bu barədə danışırdınız. Buyurun dedi ki Qurani Kərimdən özündə neçə dənə ayədən istifadə eləyəmlər ki, xanım Zəhra bütün qadınlardan üstün dey. Ən azından 2 ayə ilə işarə elədi. Bir dənə də ayəni qeyd eləyib, bundan sonra digər e, ayələr qalsın və bir dənə də hədis qeyd eləyib bu mövzuda. Digər ayələrdən biri Bəqərə surəsinin 37-ci ayəsidir. Bilirsiniz ki, Hz. Adəm (əleyhissalatu vesselam) O ki, cənnətdə bir tərk övlə eləyir. Tərk övlə eləyənə yəni, tərk övlə budur ki, yəni bir növ deyə, daha yaxşı olan öz məqamına aid, daha yaxşı olan bir işi tərk elib, günah eləməyib, amma öz məqamına aid olan daha yaxşı bir işi tərk elib. Buna görə də tövbə eləyir. Bəziləri elə bilər ki, tövbə ancaq günaha görədir, xeyr. Hər bir şəxsin öz məqamına görə müəyyən ed səhrfləri ola bilər. Səhfdə necə dedim kimi, tam o bizim bildiyimiz o səhfdən də deyil. Bəhsindədir, de, bəhs bundadır ki, daha yaxşı olan bir iş var. Daha yaxşı olan bir iş. Məsələn, hər hansı bir günah vəsə, məsələn deyilib, bir alim, bir böyük bir alim təsəvvürün yol gedəndə birdən qəhqəhə qah ilə gülür, məsələn. Bir misal babından deyirəm. Bu günah deyil, günah bir iş görməyib. Başqa sətilərsə ondan da bunu eyb tutmazlar. Lakin bu özü bu məqamda olduğuna görə bundan bu iş eyb tutular. Ki hə. sən bu məqamda bu işi görməməli idin. Hz. Adəm də bu iş e, sadır olanda indi tövbə ilə tövbə elyəndə Allah Taala deyir: "Fata laqqa Adəmun min rabbih kilimat." Adəm öz Rəbbindən müəyyən kəlmələr öyrəndiyi, "Fata tabe ali." Həmin o kəlmələrə görə, yəni kəlmələr öyrəndikdən sonra Allah Taala onun tövbəsini qəbul elədi. Hı. İnəhu vət-Təvvab-ər-Rəhim. Allah təala tövbələ qəbul eləndi və rəhim elədi. Burada həmin ki bu e, kəlmələr öyrəndi, kəlmələr öyrəndi, bu kəlmələrdə məqsəd nədir? Həm Şiə, həm də Sünnə hədislərinə əsasən, Şiənin özündə nə qədər hədislərimiz var, mənbələrimizdə səhih hədislərdir və həmçinin Əhlüsünnə mənbələrində nə qədər hədislər var ki, həmin bu kəlmələrdən məqsəd bu 5 nəfərin adı idi ki İslam peyğəmbəri həzrət Əmirul-Mü'minin əleyhissəlam xanım Fatimə Zəhra, İmam Həsən və də İmam Hüseyn əleyhissəlam Allahın andı verdi dedi: "Allahu mə innə əsə'əlukə bihaqqi Muhamməd və Əliy və Fatimə və l-Həsən və l-Hüseyn illə tubtə əleyh." Sənə and verəmir Allah həzrət Muhamməd sallallahu əleyhi və səlləm, həzrət Əli əleyhissəlam, xanım Fatimə Zəhra salamullah əleyhə, İmam Həsən və İmam Hüseyn əleyhissəlam ki, mənə nəyinsə tövbə eləyəsən, ya tövbəmi qəbul eləyəsən. Bunlara and verir və Allah təala da onun əminə ov tövbəsini qəbul elədi bu ayədədir. Dədim ki, bu ayənin təfsirində həmşə, həmçün mənbələrində gələn hədislər bunu bildirir. Yaxşı. Əgər burada digər şərtlərdən yenidən danışmıram. Onlardan biri kimdir? Xanim Fatime ez-Zehra. Və bunların içində yeganə qadın Xanim Fatime ez-Zehradır. Əgər Xanim Fatime ez-Zehra salamullah alayha hadan üstün başqa bir qadın olsaydı, təbii ki, həzrət Adem Allaha o qadını and verərdi. Ya an azından o qadının da adına gətirədi ya da təsdiqan and verərdi. Burada Təhcə xanım Zəhranı qeyd etməyi bunu göstərir ki, xanım Zəhra digər bütün o qadınların hamısından üstün idi ki, həzrət Adem özü peyğəmbər olduğu halda Allah'a dua edəndə əgəc kiməsə and verəcəyini kim and verəcək. Həmin uşaqlar ki, Allah yanında ən əziz şəxslər olsunlar. Və dedim ki, başqa bir ailələr də var, işimiz daha bu ailələrin hamcını qeyd etmək istəmirik. Hədis baxımındansa hədis həddindən artıq çoxdur xanım Zəhranın e, digər qadınlardan üstünlüyü. Məsələn, bəzən hədislər hətta nəzər ki, əhlüsün nənə əsas mənbələrinə ona səhih Buxarı və digərlərində nəql olunur ki, xanım Zəhra Seyyidət u əhlil-cənnə. Seyyidət e, nisayə-i əhlil-cənnə, cənnət qadınlarının nə idi? Seyyidəsidir. Yəni ən üstün qadındır. Cənnətdə də olan qadınlar büzgülər ki, cənnətdə olan qadın cəhənnəm əhlinə danışmağa ehtiyacı o cənnət əhli onlardan üstündür. Hə. Və cənnətdə olanların da seyidəsidirsə xanım Zəhra salamullah əleyhə demək nə? Yəni hamısından üstündür. Hamısından demək üstündür. Burada bir buna aid bir qısa söz deyim, sonra kəsəm. Hə. Bəziləri bir növ deyək ki, bilmir indi öz cəhalətlərinə, savatsızlıqlarına bəyəni iradlar bildirildə, buna ki yox. Bu əslində bir növ dey xanım Zəhra'nın hamidan üstün olması mənasında deyil. Niyə dey sanki dəlili nədir? Deyil? Söz desəcün, söz açıq aşqardır. Bütün cənnət əhlinin qadınlarının hamısından üstündür. Dəlili nədir? Deyir, məsələn, baxın, bizim başqa bir hədislərimiz də var. Hədislər nəyi bildirir? Hədislər bunu bildirir ki, İmam Hüseyn və İmam, İmam Həsən və İmam Hüseyn seyyidə şobə əhl-i cənnə, cənnət cavanlarının ağacıdır. Dər halbu ki biz bilirik ki peyğəmbərlə Hzətəli alayhissalam İmam Həsən İmam Səddədan üstündür. Əgər bu hədisi götürsək, mənası budur. Yəni bütün cənnət əhlindən üstündür. Cənnətdə olanlardan da biri Hzətəli də Peyğəmbər sallallahu alayhi və sallamdır. Allah, Allah, Allah. Demək, ya bu hədisi götürürük, əgə xanım Zəhra haqqında bu hədisi götürürüksə, onda gəlib bunları da götürərik ki, bunlar onlardan üstün olmadı. Halbuki bilirik ki, onlar da onlardan üstündür. Hə. Dədim kimi, insan gərək din məlumatı din haqqında danışarkən heç olmasa dini məlumatı olsun, biraz geniş olsun ki, danışsan. Niyə? Çünki bizim bu dinə ədəbiyyətdə və sairə bundandan istəməyin öz yolu var. Nəzər ki, Qurani-Kərimin özünün ümum ayələri var, xusus ayələri var, mütləqi var, mütləqin müqabilində müqəyyəti var. Bunları sən təkcə götürə bilmərsən. Bəli, bir yanda bir şey ümum gəlibsə, axtaracaqsan, görəcəksən, ümum özü dəlildir. Ümumi bildirirsən. Axtaracaqsan, görəcəksən nə var? Axtaracaqsan, görəcəksən ki, bir xüsusi var, yoxsa xüsusi yoxdur. Bəli, mən bir dənə xüsusi tapandan sonra ümum yenə də ümumdur. Sadəcə bir dənə bu xusus olan yer ondan istisnadır. Mütləq yenə də mütləqliyində qalır. Bir dənə pokeydən başqa bir də bu qeydə şamil olmayacaq. Məsələn xanım Zəhra salamullahə aləyhə işini qoyaq halə bir kənara bu hədisi İmaməssənnə İmam Hüseində İmaməssənnə İmam Hüseində İmam İmam cənnət cəvandanın ağasıdır. Cənnət cəvandanın ağasıdır. Yəni ümumdir bütün cənnət cəvandanın ağasıdır. Hədisin zahirisi zahiri var elə zahirində götürməli. Yəni bütün hamısının ağasıdır bəs peyğəmbərlə həzrət Əli ilə eyni, onların dağası deyəcək. Xeyr, niyə? Çünki bizim əlavə xüsusi dəlillərimiz var ki, peyğəmbər və həzrət Əli sam İmam Hüseindən üstündür. Bu xüsusi dəlillərimiz olduğuna görə, həmin o xüsusi dəlillərə əsasən həzrət Əli ilə peyğəmbəri o hədisin ümumundan çıxardacağı, yəni ələbil hədisin mənası bu olar. Çünki burada yenə də dedim kimi, daha geniş istəmirəm ki, izah edim həmin o, qaydalar. o qaydaları. Öz qaydaları usul fiqhdə və digər yerlərdə bəhs olunub. O da bundan ibarətdir ki, elə bil hədisin mənası budur ki, bir müttəsilə qərinəmiz var, münfəsilələr var, xususlar özü də xusus olan bir müttəsilə bitişi şey var, ayrılığı var, münfəsilə olan bəhsinə mən girmirəm burada, sadəcə mənası budur olacaq. İmam Həsəndən İmam Hüseyn bir cənnətdə olanların hamısından, cənnət cavamlarının hamısından üstündür illa, yəni məgər ki peyğəmbər və həzrət Əli, ya peyğəmbər nə həzrət Əli çıxartdıq, çünki bizim xüsusi dəlillərimiz var ki, peyğəmbər İmam Həsən ilə İmam Hüseynlən üstündür. Həzrət Əli İmam Həsən ilə İmam Hüseynlən üstündür. Ona görə bu ayə yenə də hamıya şamil olacaq. Hamıdan üstündür. Amma xusus olduğuna görə bir nə xüsusə çıxaracaqsan? Nəcür ki Qurani-Kərimin özünün nə qədər ümumi ayələri var ki, biz ona xusus gətirə ilə Qurani-Kərimin özü ilə Əhləbeytin özün hədisləri də nəcür ki e, nəcür ki Əhləbeytdən gələn hədislərimiz var ki bu Quranun ümumi var, xüsusi var, mütləqi var, müqayyədi var, mütəşabihi var, muhkemi var. Bunları bilmək lazımdır. Deyir, bizim hədislərimizin də həmçinin ümumi var, xüsusi var. Bəs bu qədər alimlər ki, neçə illər əziyyət çəkib dərslər oxullar. Buna görə oxullurlar ki, bu cür nə belə bir nöqteyə ki, səhvsizcə onun iradələri ortaya atmasınlar indid demək həmin o hədis ki imam həsən imam sənin haqqında var yenə də ümumdə hamıdan üstündür bir dənə kimdə bir dənə xüsusi dəlillər ola əgər o xüsusi dəlillərimiz olmasa idi Tutalım ki, peyğəmbərlə həzrət Əli (ə.s.)-in, İmam Həsənlə və İmam Hüseynlə üstünlüyünü bildirən xüsusi dəlillərimiz olsaydı, biz məcbur idik deyə İmam Əsə və İmam Hüseyn, deyim, onların özündən də üstündük. Lakin xüsusi dəlillərimiz olduğuna görə bu ümumdən bu xüsusi çıxardırıq. İndi xanım Zəhra haqqındadır. Xanım Zəhra bütün cənnət xanımlarının hamısından üstündür. Axtar gör, bir dənə xüsusi dəlil var. Xüsusi dəlil olsa ki, filan kes ondan üstündür xanım Zəhradan xüsusət də dəlil də təbii ki dəlil olmalıdır ya yoxsa elə belə ordan-burdan kiminsə uydurduğu hədisə gətirməklə yox gedib müxaliflərin o qədər uydurduğu hədis var ki onları gətirib bura xeyr oyla yox birbaşa da xüsusi və səhih əhləbeytəleyhissalamdan bir dənə səhih mötəbər bir hədis ki tutsun ki məsələn xanım Məryəm olsun digər bir xanımlar olsun onlar pey peyğəmbərin qızı xanım Zəhra'dan üstündür bəli deyəcək ki peyğəmbər xanımı Peyğəmbərin qızı, xanım Fatime Zehra salamullah alayha, cənnətdəki bütün xanımlardan üstündür. Bir dənə falan kəs istisnadır. Yox, falan kəs dən üstündə deyil, çünki ayrıca xüsusi dəlilimiz var. Amma bu xüsusi dəlil yoxdur. Xüsusi dəlil olmadığına görə, indi bütün xanımlardan üstün olacaq. Bu bir bu həmin o hədis haqqındadır. Və bir də digər açıq-aşkar Ehlibeytən gələn hədislərdə açıq-aşkar Əvvəldə və axırda olanlar hamısı nəzrüki Şəxsədüq dedi ki, bizim etiqadımızdır. Həmin o etiqadı hardan gətirib? Neçədən hədisimiz var Kəmalüddin də və digər kitablarda da var. Mən bunlardan birini Şəxsədüqun Əmalisində oxuram. Şəxsədüq Rəhmətullah əleyh nəql elik Peyğəmbər sallallahu əleyhi və səlləm bir gün oturmuşdu. Bir bir əhli beytin üzləri gəldi məməsə, imamın xanım Zəhra. Hədis uzundur, mən bir hissəsini nəqləyirəm. Elək xanım Zəhra haqqında gəldi danışmağa. Peyğəmbər buna görə kədərlənir və s. deyir: "O amma ibnəti Fatime" qızın Fatiməyə gəlincə fe innaha o seyyidatu nisa'il alamin aləmdəki qadınlardan hamsından üstün. Birinci Seyyidətun Nisa əl-aləmin təkcə bu. Yəni hər iki aləmin, dünya və axirət qadınları hamsının seyyidəsidir. Bu söz xanım Zəhra haqqında bizim nə qədər ziyarətnamələrimizdə. Xanım Zəhra haqqında olan nə qədər hədislərimizə gəlib, kimsə bunu inkar edə bilməz. Nəinki cənnət, cənnət qadınlarından üstün. Bütün aləmlərdəki qadınlardan üstün olması. Amma bir də bu cür nə hədislərimizdə var ki, deyir inna hə Seyyidətun Nisa əl-aləmin min el-avvelin və el-axirə. Əvvəldə və axırda olan bütün aləmdəki qadınlardan hamsından üstündür. Bu nəyi göstərir? Bunu göstərir, hamıdan üstündür. Və arxasıcından da deyir Peyğəmbər buyurdu: "Və hiya bəzətu min üməmin bir parçasımdır." Əslində bu hədislər bəzətu minni Peyğəmbər buyurdu mənim bir parçamsdır. Bu özü göstərir ki, hamıdan üstün, çünki Peyğəmbər özü hamıdan üstün olduğuna görə, onun bir parçası da hamıdan üstün olacaq. Dədim kimi, bir dənə xüsusi dəlillərlə çıxma. Məsələn, Həzrət Əlinin xanım Zəhra'dan üstün olması bizdə xüsusi dəlillərimiz var. Ona görə deyəcək ki, Həzrət Əli istisna qalan hamıdan üstündür. Hətta İmam Həsən, İmam Hüseynlə və digər imamlardan da və ondan sonra deyir ki və e, vahiyə nuru əyni gözümün nurud və hiye semaratu faadı qəlbimin səmərəsidir və hiye ruhiyə ləti beynə cənbe o mənim o iki tərəfimdə olan bir növ deyir ki o qəlbimdə olan nədir ruhumdur xanımzə Ərəb peyğəmbərin ruhudur peyğəmbər hamdunun sonunda xanımzə hər üsün olmayacaq bu kimi dəlillərimiz dedim kimi hə, əslində daha çoxdur Sazə bu qədər məncə kifayət eləyər hədislərinə işarə etmək. Təşəkkürümüzü bildiririk. İcazənizlə ismarçılarımızı oxuyardıq. Təmaşaçılarımızdan bir Elşad Rəzayev adlı tamaşaçımız yazır ki: Allah sizlərə hər ki işinizdən müvəffəq olasınız inşallah. Rəh ə, amin Rəbb el-aləmin. Digər tamaşaçımız yazır: Salamun alaykum. Salamlayıram sizləri və xanım Zəhra salamullahəleyhın müqəddəs məvludu münasibəti ilə öncə mövlamız İmam Mahdi əcəlləllahu təala fərəcəhu şərifi sizi və bütün O xanımı sevənləri ə, səmimi qəlbdən təbrik edirəm. Allah təala bizləri xanımın şəfaətindən binəsib etməsin. Amin. Bu əziz gündə bizə dua etməyi unutmayın. Aleykum salam və rəhmətullah. Biz də siz əziz tamaşaçılarımızı səmim qəlbdən təbrik edirik və bizi izlədiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Bəli şeyx, birinci verilişimizin birinci hissəsində, yəni birinci sualımızda xanım Zəhra salamullah alayihanın məqamına dəlalət edən dəlillər haqqında danışdınız. İndi isə bir az fərqliyə yönələn çıxış etmək istərdik. Bəziləri ortaya şübhə atdılar və bu ki xanım Zəhranın məqamı haqqında hədislər dedik. Bəzən ortaya şübhə-hatırlar deyirlər. Xeyr, bu belə deyil. Çünki, yəni Qurani-Kərimdə Allah xanım Məryəmi Quranın ayəsina əsasən xanım Məryəm salamullah əleyhini daha üstün qərar verir. Bu səbəbdən o daha üstündür xanım Zəhra salamullah əleyhədin. Buyurun, bunu necə cavablandıraram? Həmin bu iradə edən çox güman Əl-i İmran surəsi 42-ci ayə istinad elib. Əl-i İmran surəsi 42-ci ayədə Allah Taala buyurur ki, وإذ قالت الملائكة يا مريم إن الله اصطفاكِ وطهركِ على نساء العالمين أي مريم dey vəz qala təlailəka mələklər dedi ki mələklər xanım Məryəm ilə söhbət eləyir və deyir ki ay Məryəm həqiqətən Allah təala səni seçib və paq qərar verib ki mən ala nisa aləmin alamda olan qadınlarda Bəli, ola bilər ki, kiməsə məsələn desin, bəli, Qurani-Kərimin əsasına, Qurani-Kərimə əsasən xanım Məryəm aləmdə olan, hər ikiləmdə olan qadınlardan üstündür, çünki Allah təala onu seçib. Birincisi o bu ayədə istəfa ki, o seçilib və s.ə. görə nə mənadır? Ümumən seçmək mənasındadır. Və ya həm də bir zamanla qeydlenib, ya bir zamanla qeyd edilməyib. Hər ikisinə biz elə mufəssirlərə müraciət eləsək və xüsusən də Əhləbeytəleyhissalam ki, bunlar Quranın həqiqi mufəssirləridir və Qurani-Kərimi e, anlamaqdan ötürü gərək bunlara müraciət etsək, onlara müraciətlə məsələ daha da aydın olur. Mən istərdim ki, ilk öncə mufəssirlərin bu barədə rəyinə toxunaq. E, Nəcür ki, Əl-Burhan əsərində Seyyid Haşim Bahranî rahmetullahü alayh bu ayənin təfsirində Təbərsî rahmetullahü alayhi ki Mecməul Bəyan e, kitabının müəllifidir ondan bu sözləri gətirir və deyir ki Əbu Ali Təbərsî qala Əbu Cəfər İmam Bəqirə əleyhissalam buyurub Təbərsî rahmetullahü alayh İmam Bəqirə əleyhissalamdan nəql edilib və deyir məənəl ayə ayənin mənası nədir həmin bu ayənin Yə, ayə mənası budur ki, "İstəfa ki min zurriyətil anbiya". Allah Taala səni anbiyanın peyğəmbərlərin zürriyyətindən seçib, "Və təhharaki minə səfah". Və səni həmin o pis yola düşməkdən paçı qərar verib. Bütün ittiham vardı xanım, həyremsə evet. salamullah əleyhə. E, təsəvvür eləyin, heç bir yoldaşı olmadan uşaq dünyaya gətirib. Və indi biz də durubla deyirik ki, məsələn möcüzədir bu iş bəpun ha qarşı çıxır dedi elə xeyir sən nəuzu billah pis bir şey düşmüsən. Sözə buna bir növ deyir ki, e, elə bil buna bərait qazandırmaq istəyirsən məhzsad. Deyir xeyr Allah təala səni pak qərar verib. Və səni seçib İmam Baqirdan nəql edir Şeyx Tebarsə. Nəyinə seçib, ümumən seçib yox qeydi var. Liwiladətə İsa min geyr fəh. Ya səni nəyinə seçib bütün aləmdəki qadınlardan İsa ibn Məryəm, yəni İsa peyğəmbəri atasız dünyaya gətirməklə. Yəni bu ki, səni bütün aləmdəki qadınlardan üstün qərar verib, nə ilə üstün qarab seçib, nə ilə seçib. Yəni bütün xüsusiyyətlərinə, bütün xüsusiyyətləri görsən üstünsə xeyr. Sənin bir dənə xüsusiyyətin var ki, o xüsusiyyətlə səni bütün hamsından seçilmiş qərar verib. O da nədir? O da bundan ibarətdir ki, sən atasız uşaq dünyaya gətirmisən. Doğrudan da Hz. Məryəm salamullah alayha bu xüsusiyyətinə görə bütün aləmdəki qadınların hamsından nədir? Seçilmişdir. Hətta Hz. Zəhra salamullah alayha da. Hətta Hz. Zəhra, əzizə Zəhra salamullah alayha yoldaşınız ki, uşaq gətirmir dünyaya dünyaya gətirmir. Bu baxımdan Allah təala ancaq Hz. Məryəmi bütün aləmdəki qadınlardan seçib. Bu Bir cavabdır, bir cavab bundan ibarə. Xanım Zəhra salamullahə aləyhə haqqında peyğəmbər və digərləri, digər imamlar buyuranda ki, o bütün qadınlardan üstündür fəzilət baxımından deyir, hamsından üstündür. Amma bu vurusa cəhətdən seçilmə baxımından qalandır. Bəli, seçilmə baxımından. Demə də ki, sən bütün qadınlardan hamsından üstünsə əfzəlsən və sairə xeyr. Demə də sən seyyidəsən onların. Belə bir söz yoxdur Qurani-Kərimdə. Peyğəmbər nə deyir? Peyğəmbər deyir ki, Xanım Zəhra seyyidətü Nisa-i ehlel-cennə. Cənnət qadınlarının seyyidəsidir. Bu sözü Qurani-Kərim Hzətranə Rəyə haqqında demirib. Və ya qotda o ki, digər hədislərdə ki, deyir ki, Seyyidətun nisa-il-alamin ki, mütevater şəkildə bu hədis hə. nəql olunub. Müxtəlif ziyarətnamələ və s. oxuyun. İmam Hüseynin ziyarətinə gəlsən ona salam verəndə desən, ey Seyyidətun nisa-i. Bəli, müxaliflər belə nəql edib. Həmin ki bu bütün qadınların hamısının seyyidəsidir xanımlarının xanımıdır. Bu xüsusiyyət ancaq xanımzadəyə, yəni hamsından üstündür. Amma Hz. Məryəm haqqında nə deyir? Deyir Allah təala istəfaki, o təhar ki, səni fəxr qərar verib və seçib, seçib və fəxr e, qərar verib və istəfaki alani-səli aləmin. Və bütün qadınlardan səni seçilmiş qərar verib. Kim bu üstün qərar verib və onların seyyidəsi qərar verib, seçilmiş. Hə. Amma hansı xüsusiyyətlə bəli? Həmin o uşağı atası Həzreti İsa alayihissalamın atasız dünyaya gətirməyi xüsusiyyəti ancaq xanım Məryəmə məxsusdur. Yəni. Heç kimə məxsus deyil bu bir tərəfi. Digər tərəfi nədir ki sonradan Şeyx Təbəsi Rahmatullah alayih, eee və qala təbəsi. Və Şeyx Təbəsi Rahmatullah məzmali beyanda bu ayənin təfsirində əlavə olaraq deyir ki, "Və səfaqi alə nisa-i aləmin ey alə nisai, nisa-i aləmi zamanik" İkinci təfsir də budur. Yəni sənun zamanında olan qadınlar, fərq eləmə, istər ölmüşü, istər dirisi, onların hamısından səni nənib, onların üzərində seçib li'anna li'anna Fatime bint Rasulullah sallallahu alayhi ve sellem, çünki peyğəmbərin qızı olan Fatime seyyidə dunyası aləmin. Bütün aləmdə olan qadınların hamısı seyyidəsidir, o deməkdir. Həzrət Məryəm ondan üstündür, çünki bizim qədir dəlillərimiz var qala sonra dey və huwa qoblü abuz əbey şəəfer qo imam baqir alayhissalamın sözüdür başqa bir yerlərdə əhləbeyt alayhissalam da bu təfsiri elə birbaşa o hədisdən bu da elə hədisdən istifadə eləmişdik amma başqa bir hədisdə oxuram məsələn hədislərin birində həsən ibn ziyadın el əttar nəql elir deyir ki qult li əbi abdullah imam sadiq alayhissalamə dedim qoblü rasulullah fatimatu sayyidatu nisa əhlil cənnə Fatima cənnət qadınlarının seyidəsidir. Hə. Baxın o ki, o hətta dedim ha, cahilana irad bildirir ki, yo o deməyir, hamsından üstündür. E, niyə? Çünki İmam Həsən İmaməsən haqqında bəzi sual, və necə o yerdə də cavab verdim. İkincisi budur ki, sual verəndən məlum olur ki, sual verən ərəb özü də bu sözü bundan başa düşüb. İmam Sadiq də elə onun sözünü təsdiqləyir. Yəni mənasında deyim, bütün cənnətdə olan bütün qadınların seyidəsidir. Hə. Yəni siz an durumuza bir hədisi düzgün başa düşmürsən, o öz günahındır. Biz nəyə? Deyir ki, Əs-seyyidətü nisay-i aləmiha. Dir burda ki, deyir ki, sən bütün aləmlərin qadınlarına üstünsən. Yəni öz aləmini, öz yaşadığı zamanda olan bütün aləmlərin qadınlarından üstündür. İmam nə dedi? İmam buyurdu, "Qale zaka maryam." Sanki desən, o öz zamanasının qadınlarına üstündür. O Məryəmənin xüsusiyyətidir. Həzrət Məryəmənin xüsusiyyətidir və Fatimə hətə bu iradı bildirən ki, bu bu iradı bildirən ki, bu iradla bildirmək istədik xanım Zəhra, xanım Fatimə, e, xanım Fatimə Zəhra salamullahun aleyhi, xanım Məryəmdən üstündür, xanım Məryəm, xanım Fatimə Zəhra'dan üstündür. Xeyr, açıq-açıq da deyir. Bu söz xanım Məryəm haqqındadır. Və Fatimətu Seyyidətü Ahl, e, nisay ehli-l-cennə min al-awwalina və al-axira. Xanım Zəhra isə Cənnət qadınlarını istər əvvəldə, istər axırda olan bütün cənnət qadınlarının hamısının seyyidəsidir. Fərq eləməz öz zamanında olan cənnət qadınlarını seyyidəsi deyil, təkcə faqul tu fequlirəsulullah ondan sonra bir başqa söz deyir. Digər bir hədisdə elə eyni məzmunda olan hədis eyni mənaya verir. Deyir ki, Zeyd ibn Ali, Zeyd ibn Ali ki, İmam Zeynəbədenəleyhissalamın oğlu Zeydü Şəhid, Rəhmətullah əleyh, deyir: Səmiətu Əbu Abdullah İmam Sadiq alayihis salamdan eşitdim ki, yaqul İmam Sadiq alayihis salam deyir, buyurur ki: "İnnamasummiyat Fatime Muhaddatha." Bu hədis Ilalush-Şerai bundan əvvəlki Şeyx Saduq öz əməlisində nəql edir 125-ci səhifə. Bu hədis isə Ilalush-Şerai kitabında Şeyx Saduqun 1-ci cild 182-ci səhifədədir. Burada hansı bəbdaddır? Xanım Zəhra'nın bir adlarından biri nədir? Muhaddatha. Muhaddatha adıyla mələklər onunla danışır. Səyyid müəyyən insanlar var ki, onlarla mühəddəs mühdəsədir, elə yəni, mələklərin danışdığı insanlar. Mələklərin danışdığı insanlardan biri kimdir? Xanım Zəhradır. İndi bu haqqda deyəndə deyir niyə mühəddəs adlanıb? Li'anna al-mala'ikah kanat tahbutu min as-sama. Çünki mələklər səmadan gəlirdi. Fatunadiha kəmatunad Məryəm bint İmran. Nəcür ki Məryəm bint İmrana nida elirdi Quran-Kərimin ayəsi kimsə deyə bilməz ki, mələklər peyğəmbər peyğəmbərlə yalnız danışır. Xeyr. Xanım Məryəm peyğəmbər değildi və onunla danışırdı və nəzər ki onunla danışırdı, xanım Zəhra ilə də danışırdı. Bəzilər istidlal eləsə, nə ki xanım Məryəm peyğəmbər olub, niyə mələklər onunla danışıb? Dəlil başqa dəlili yoxdur hə. axı. Həmin İmam Sadiq (əleyhissalam) buyurur ki, xanım Zəhra da mələklərlə danışıb. Eyni xüsusiyyətdir, mələklə danışma. Onunla necə xanım Məryəmi peyğəmbər eləməyisiniz, onda xanım Zəhranı da peyğəmbər elə. La kullu hu. Deyir fətəqul və deyir ki, ya Fatimə Nəzərçi xanım Məryəm müraciət edir. Bu dəfə xanım Fatimə müraciət edir. Allə innəllah istəfaki. Allah səni seçib, qataharəki və səni fak qərarı, vəstəfaka ala nisa-il-alamin. Sənə aləmdəki olan qadınlardan nənib seçilmiş qərar verir. Eyni xanım Məryəmə Nidana xanım Zəhra eləməliklər. Deyir bunu deyəndən sonra deyir ki, ya Fatıma o qunuteli rabbika rabbivə təvazukarlıq ilə vəcudu səzlə ilə var ka'na rəka rüc ilə nənə rüc ilə xanım Məryəmə olan nidanı deyir. Deyir bunu deyəndən sonra fətu hədisə fətu hədisum xanım Zəhra da mələklərlə danışır və yuhəddisunha və onlar da xanım Zəhra salamullahəleyhə ilə danışırlar. Fəqalat lahum zati leylə. Bir gecə xanım Zəhra mələklərə dedi ki, Əliysətül müfaddələtu alā nisāi al-āləmin Məryəm bint İmrān. Xanım Zəhra mələiklərədir. Xanım Zəhra bilirsiz acı bizə öyrətmək üçündür bu. Mələiklərə dedi ki, məğer mən üçün deyirsən ki, Allah təala səni bütün aləmlərin qadınlarına seçilmiş qərar verib. Məğer bu xüsusiyyət, yəni aləmlərin qadınlarından üstünlü xüsusiyyəti müfaddələ Məryəm bint İmrana məxsus deyil, xanım Məryəmə. Fəqalu mələklər dedi inna Məryəm kanet şeyidət nisa-i aləmiha. Mələklər dedi ki, xanım Məryəm öz zamanəsində olan qadınların şeyidəsi idi. Yəni üstünlüyə baxımından onların üstün idi. Və inna Allaha əzzə və zəllə cəaləki şeyidət nisa-i aləmi ki və aləmiha və şeyidət nisa-il əvvəlin və axirin. Lakin Allah təala səni həm öz yaşadığın aləmin qadınlarından, hə. həm xanım Məryəmin yaşadığı aləmin qadınlarından və həmçinin əvvəldə və sonra da olan bütün aləmdə yaşayacaq qadınlardan və yaşamış qadınlardan onlardan üstün qərar verib və onların seyyidəsi qərar verib. Bu qədər hədislərimiz, elə əlavə də hədislər və dəlillər çoxdur. Buna açıq-aşkar göstərir ki, bir şiiə Ağar elmi varsa, elm üzərindəsə, Peyğəmbər və Əhləbeytin hədislərindən də xəbərdarsansa, məhz həmin sözündən xəbərdarsa, heç vaxt durub deyə bilməz ki, xanım Fatime Zehra salamullah alayha bütün qadınların üstündə, ondan məsələn üstün bir başqa bir qadın var. Hə. Çox sağ olun şeyx, təşəkkür nə edirik bu dəyərli söhbətiniz üçün. Bir daha bayramınız mübarək olsun. İnşallah vağh inşallah. Birlişimizin sonuna gəlib çatdıq. Dəyərli tamaşaçılarımızdan biri ismarız yazıb. Salamun alaykum. Allah sizdən razı olsun. Fəqan qardaşımızı salamlayıram. Təşəkkürlər. Aleykum salam və rəhmətullah. Dəyərlı tamaşaçılarımız, daha bir verilişimizin sonuna gəlib çatdıq. Ola bilsin bəzi tamaşaçılarımız narahat olalarlar, olalar. ola bilər biz əsasən verilişlərimizdə iradələrə, şübhələrə cavab veririk, amma təəssüf edirik ki, bəzən özünə eləmlə bilən şəxslər və hətta bəzən özün əqidəmizə nisbət verib ortaya şübhə atan şəxslər olur. Biz təbii ki, bunların müqabilində cavablar verməliyik, rəddiyələr verməliyik. Bizi izlədiyiniz üçün sizlərə təşəkkürümüzü bildiririk. Dəyərlı tamaşaçılarımızın son olaraq nəzərinə çatdırım ki, bizim inşallah bundan sonrakı necəfdən yayımlanan verilişlərimiz Facebook üzərindən də Facebookda Hadi TV səhifəsi üzərindən də inşallah canlı olaraq yayımlanacaq və izləyə biləcəksiniz. Assalamu alaykum və rahmetullah və bərəkətullah.